Hörmətli poeziya sevərlər, özünə, şəxsiyyətinə böyük hörmətlə yanaşdığım xanım şairəmiz Pərvanə xanımın yaradıcılığına bir daha müraciət edirəm. Pərvanə xanımın 7 şeirini sizlərə təqdim edirəm. Heyf gəncliyimin gözəlliyinə, ötüşən illərdə zay oldu getdi. Axtardım, tapmadım xoşbəxtliyimi, günlər nə tez keçdi, ay oldu getdi. Harda gizlədin illər gəncliyi, aldın könüllərdən bu xoşbəxtliyi, bir-birin ürəkdən sevən cütlüyü ayırdın həsrətə, pay oldu getdi. Niskil sığal çəkdi qara tellərə, ayrılıq həsrəti düşdü dillərə. Qırışlar iz saldı zərif əllərə, gənclik qocalığa tay oldu getdi. Saçlara ələndi vaxtsız yağan qar, pərvaz könülləri bürüdü qubar, köç etdi nizamla gedən durnalar, uzaq üfüqlərdə say oldu getdi. Soldu həyatımın əlvan naxışı, yağdı göylərindən həsrət yağışı. Bahar ötüşməmiş yetişdi qışı, göz yaşım çöhrəmdə çay oldu getdi.